Selam arz edirəm tamam tamaşaçılarımıza, aziz hörmətli Azərbaycanlılara, dünyanın hər yerində vardılar, xüsusilə Güney Azərbaycanın şəhərlərində, kətlərində. Mən də sizə çox söylürəm ki, bu günləri traktor 3-1-ə Persepolisi vurdu və həm də Tehranda vurdu. Bu çox-çox mühümdür. Hamıza təbrik deyirəm, ümid edirəm Azərbaycan evlatları hər yerdə yaşıllarsa orada eləyə bilsinlər ki, öz həriflərinə, öz müqabillərində duranlarına, öz düşmənlərinə qələbə eləsinlər. Qələbə çalmaq hər yerdə insanın zəfərin, insanın ruhiyyəsin, insanın psixolojisin, psixolojisin görsədir ki, nə qədər üstündür. Adamın özü özünə güvənin, özü özünə nə qədər etimadı var, etimad, benəfs deyirlər. Bunu göstərir və bu çox, həm də ki, ictimai təsiri var. Yəni, o traktorun orada udması Azərbaycanlıların özləri özlərinə inanmalarına çox təsiri vardı. Ona səbəb olur. Və beləliklə, hamımız fikir edirəm ki, bu gecə şadıq. İnşallah ki, hər gecə, hər günüz şad olasınız. Şadlığınızı arz edirəm. Mən İnsaf Əli Hidayət, bir ayrı cuma günü Günaz TV vasitəsilə sizlərin evlərinizə gəlmişəm. Çox sevinirəm ki, bir həftədən sonra ömür baqi oldu və mən sizi ziyarət etmək şansını tapdım. Çox sağ olun, sağ olsun Günaz TV ki, bu imkanı yaradı. Ərz edin xidmətinizə, hər həftəyə bu həftədə proqram 3 hissədən ibarət olacaqdır. Birinci hissədə şərq ilə qərbi müqayisə eləyəcəyik və bu səfər çalışacağım fikir yaratmaq sahəsində müqayisə eləyəm şərq ilə qərbi. Ondan sonra Səməd Behrənciyə görə danışacaq. Səməd Behrənci bilirsiniz. Yəni, üst-üstə desək belə farslar Azərbaycanın o insanlarından, o figurlarından, o camiədə olan şəxsiyyətlərindən siyasi, ictimai, elmi, ədəbi, tarixi qəhrəman, milli qəhrəmanlardan o günəcən ki, İran və farslıq mənfəətinə istifadə edirlər. O gün ki, dahi görürlər, millət başladı bu adamı özün mənimsədi. Bu adam Azərbaycançılı, İrançı deyil, ya İran bunun əvvəl məsələsi deyil. Bu adamlar bunu, bu adamı gətirirlər, özlərinin qəhrəmanı, özlərinin milli bir şəxsi tapırlar, onda bunu salırlar ayaq altına. Səməd Behrənci də belə bir müəllimlərdən biridir. Buna görə də ikinci hissədə danışacaq. Üçüncü hissədə məşrutə islahatdır. Həm də Türk, Azərbaycan türkünün, türkü imperatorluğunun islahatıdır. Modern və mütəmədin və bir tosə tərəqqi tapmış, inkişaf eləmiş bir modern məmləkəti yaratmaq üçün. Yəni, sünnəti bir camiəni modern və inkişaf etmiş bir camiyə çevirmək üçün bir islahatın sonucudur. Təəssüflə, faslar uğurlurlar və aradan aparırlar. Bu haqda 2-3 həftədə, neçə həftədə, 4 həftədə danışırıq və bu həftədə davam verəcəyik. Ümid edirəm. Amma icazə buyursaz, birinci hissədən başlayaq. Bir-iki dəfədə bunu demişəm. İnsanlar o cür ki, indi müşəxxəs olur, insanların qalxması, doğum mərkəzi, harada doğuluqlar, harada türəyiblər, oradan yayılıblar dünyaya, bu bir məsələ. Alimlər çalışıblar və tapıblar, indi bugün elminə qədər, bugünə dək olan elmilərin kölgəsində, sayəsində tapıblar, Afrika adlanan dünyada olan torpaqlar, Afrika torpaqları insanın doğum yeridir. İnsan orada doğulubdu, orada törəyibdi, orada çoxalıbdı. Ondan sonra yavaş-yavaş oradan hər nə dəlildən dolayı, hər nə səbəbdən dolayı oradan başqa torpaqlara köçməyə məcbur oldu. Bu, o insanın yaranış yeri. Amma hər yerdə olub deyildi, oradan niyə köçüldü? Bunun səbəbləri var. İndi biz bilirik, ya bilmirik. Təbiətən bu tarixdə o qədər məlumat əldə yoxdur. Deyək ki, o zaman nə olubdu? Adamlar niyə Afrikadan köçüblər? Asiya, nə bilim, o yüz bu yüzə Amerikaya, fulana, bəhmana. Qrupiya məsələ.
O kadar elde senet yoktu. Ama tabiaten bir ittifak orada bir hadise yüz verip de adamlar köçmeye mecbur oldular. Köçtükleri yerlerde de yeniden gene de insanlar bir problemler yarattılar. Problemler normalde insanın problemi bugünkü içtimada da iki sahadan qalxır. Bir, hakimler, siyasette olanlar, reisler, qəbilə başçısı, bunların zorlarının, onların dəyənəklərinin, qılıçlarının qorxusundan insanlar problemə düşürlər. Yəni orada qılıç vardı, ölüm vardı. Adamlar istəmirlər ölürlər. Adamlar dünyaya gəliblər, göyülləri istir yaşayırlar, həm də yaxşı yaşayırlar. Bəzən bu ölümdən, bu zəcridən, bu çətinlikdən qaçmaq üçün ya qaçırlar o yerdən, ya da o davranış tərzi, deyib danışmaq tərzi, bəklənti ya intizar, nə intizarlar var, nə gözlüklər olsun, onu değiştirirler. Bir də insanlar elə bu istimada o rəisi də qanuna salmaq üçün, o imperatoru da, şahı da, xəlifəni də hər nə adına nə olur olsun, o başı da oturan adamı da qanun içinə salmaq üçün, caminin özündə də insanların arasında bir nəzmi yaratmaq üçün, bir tərtib yaratmaq üçün bir dinlər gəlibdir. Dünya bu sahədə demişəm, qərbidə xüsusilə fəlsəfə yaranıbdır çox və bu fəlsəfədə bir məsələ var ki, dinlər götürüblər. Məsələn, Əflatunun, Suqratın, bunların fəlsəfələrində, yəni Yunan fəlsəfəsində üst-üstünə bir dənə məsəl var. Məsələ Əflatuni deyirlər bu kitablarda. Adamı mühüm deyil, adı nədir? Məsələ çox mühümdür. O misal çəkiblər, o misal çox mühümdür. Deyir ki, insanlar bir köhüldə yatırlar. Köhül türkcə, qar farsçadır. Deyir ki, fərz edin, insanlar bir köhüldədirlər. Köhüldən ömür boyu eşiyə çıxmayıblər. Yeyiblər, içiblər, hər şeyləri orada var. Yemaq, içmaq, dolanmaq, evlənmaq, uşağı olmaq, ölmaq, orada dəfn olmaq. Hər rəyinlər o köhüldədirlər. Bir zamanlardan sonra görürlər ki, bu oturdaqları yerdə bir kölgə bizdiyax da. Bir kölgələr o yüz bu yüzə gedir. Hər yerə baxırlar, məsələn, bu divarazada görürlər ki, kölgə gedir o yüz bu yüzə, bir iş görür, hop bulur, düşür, bir şey olur. Bunlar nə qədər fikirləşirlər? Çün ömür boyu heç vaxt o köhüldən eşiyə çıxmayıblər, xəbərdar deyirlər, xəbərləri yoxdur ki, köhüldən eşikdə nə var, bu o kölgə divarlara düşür, bu hardan gəlir, bunlar nəyin kölgəsi? Amma kölgəni görürlər. Əgər bir gün insanlar o köhüldən çıxa bilərlər eşiyə, gələlər, görələr eşik var bir. Bir böyük köhüldən yüzlər, minlər, milyonlar bərabər böyük bir eşik var. Göydə bir gün var. Yerdə hər cürə heyvan, hər cürə insan yaşır. Onda bunların o elmləri əvəz olar. Amma bunlar ora qaldıqları üçün, o köhülə adət elədikləri üçün, o qaranlığa adət elədikləri üçün heç vaxt özlərinə cəsarət vermirlər. O köhüldən çıxalar, gələlər eşiyə və dünyanı görürlər. Çünki bu özü bir böyük addımdır. Sən neçə il, neçə illər bir şeyə adət elədiyin bir şeyi sındırasan, onun ziddinə bir əksüləməl görsədəsən, bir reaksiya görsədəsən. Bu sonralarda tamam dinlərin demək olar bir cürə üstü əsası olubdur, bünövrəsi olubdur. Behiş cəhənnəm elə buradan gəlib demək olar. O birisi dünya buradan gəlib. Ona görə, məsələn, İslamda, Məsihiyyətdə, Yahudiyyətdə bu müsili Əflatunini götürüblər, bunu eləyiblər bir dünya.
Yani deyiblər, bu dünya, bu göy, bu yer, bu ağaçlar, çiçəklər, sular, dənizlər, dəryalar, adamlar, heyvanlar, bunların hamısı yerdə, göydə olanlar, suda olanlar, bunların hamısı bir köhülün içindədir və bunların hamısı köhüldən eşikdə olan əsli mevcudların kölgəsi düşür ola. Biz ha zaman onu görə bilərik, o zaman ki bu dünyadan öləx gedək o dünyaya, o dünyaya gedəndə, yəni köhüldən çıxaq gedək o birisi dünyaya, onda biz eləyə bilərik onu görək. Amma köhüldə ölməqla köhüldən eşiyə çıxmaq olmaz, köhüldə dəfn olacaqsın. Əflatun, bəlkə də Əflatundan qabaqçı insanlar bu misalı vırıblar və fəlsəfəni yaradıblar, vəli yap belə qudrətinə Əflatunun özünün və şagirdlərinin dövrəsində çatıbdır. Bu misalı çox yerlərdə dinlərə təsir qoyubdur. Onun üçün bir qiyamət yaradıblar və qiyamətdən də düzdür ki, Moğlana deyir ki, gəndum əz gəndum beruyət cəvz cəv. Buğda buğdadan olar, arpa arpadan. Heç vaxt arpanı əksən oradan darı götürənməzsən, darını əksən heç vaxt buğda götürənməzsən, buğdanı əksən heç vaxt alma dərənməzsən. Amma qərbidə fəlsəfənin kökləri qurulduğu üçün insanlar bu cür fikrə adət elədikləri üçün o müsuldan, o məsəldən ayrı cürə də faydalanıblar. O da budur ki, köhüldən eşiyə çıxmaq lazımdır. Eşiyə çıxmaq üçün köhüldən cəsarət lazımdır. Cəsarətin olmasa köhüldə qalacaqsan, köhüldə olacaqsan, öləcəksən. Köhüldə yarananlardan uzaqlaşmaq lazımdır. Qanun olsun, din olsun, adət olsun, rəsmlər olsun, ənələr olsun, tarix olsun, bilgilər olsun, fəlsəfəsi olsun köhülün. O zamanacan ki, köhüldəsən və bu qalıbı sındıranmırsan, sən elə onunla yaşayacaqsan. O çərçivədən eşiyə çıxamayacaqsan. Amma istəyəsən o çərçivədən çıxsan, gərək cəsarət verəsən. Bir, dünyanı gedib iktişaf edəsən. Siz, məsələn, indi İran tarixindən danışanda bu farslar, İran adlı məmləkətin tarixindən danışanda, əvvələn, güya ki, bu torpaq 2500 il bundan qabaq yaranıbdı. O da quruş göydən düşüb bura, onunla yaranıbdı. Yəni, güya bu torpaqlarda 2500 il bundan qabaqdan qabaq adam yaşamamış. Onların tarixi bu farslara önəmli deyil. Bu sualdır sizinlə mənə. Niyə önəmlidir? Niyə tarix quruşla başlasın? Bu torpağın əgər tarixi varsa, quruşdan qabaqda adamlar burada yaşırmışlar. Quruş 2500 ildir, bu torpaq milyonlar ildir bunun üstündədir. Qoy yaxşı bunun məsələn milyonlar ili boşumuş, amma bir milyonlar ili burada adam yaşayıb da. Və tarix yəni nə mənə? Tarix yəni bu ki, bir yerdə bir insanlar, bir mövcudlar yaşayıblar bir zamanlar. Bu yaşayış əgər varsa, hangi zamandan başlayıbdı, o zamandan tarix başlamıbdı. İndi bunu demək olar ki, bəli, biz tarixi danışanda yazı tarixdən danışırıq. Yazılmış tarix tarixdir. Amma bu yalan sözdür. Əvvələn tarix, yazılmış tarix, quruşdan qabaqdan da indi daşlar üstündə, məsələn bizim Əcəbşir şəhərimizin yeraltılarında, yeraltı köhüllərində, əgər səhv eləmirsəmsə, bəlkə səhv edirəm, hər halda Əcəbşir ətrafında olmalıdır, yer altında şəhər var, tunellər var, köhüllər var, bu köhüllərin içində yazılar var, şəkillər var. Bu yazını insanlar nəqqaşlıq üçün çəkməyiblər, hünər yaraldılar, incəsənət məsələsi onlar üçün deyilmiş təbiyyətən. Onlar bunlarla bir-birləri ilə danışırmışlar. İnsanlar bir-birlərinə
oradan mesaj koyurmuş. Necə indi telefonla biz tekst atırıq. Tekst atanda çox hədəfimiz budur, şeir yazaq. Bəlkə də hədəfimiz bu ola şeir yazaq. Amma çox hədəfimiz budur ki, bir adama bir söz yetirək. Bu yazılar da o zamanın əlifbasıdır. O zamanın kitablarıdır. Bir inəyin əksin, bir cöngənin əksin, bir avın əksin, bir ceyranın əksin, bir keçinin, ya qoyunun, ya bir evin, ya bir adamın, bir xanımın, bir qızın, bir oxun, bir kamanın, bir qılıcın, bir pıçağın, bir nə bilim, əl daşının, bir süpəyin şəklin divarda çəkmək, bəlkə bir mədrəsənin uşaqlara öyrətdiyi bir şeylərdir. Bəlkə bizim bu silahdan nə qədər varımızdır, nə qədər bu camiədə adam var, nə qədər yoxdur. Adamların bir dünya bu şəkillər bir-biri ilə danışarlar. Bu tarix bəs demək istəyirəm, bunu deyəm ki, yəni tarix birincisi yazı ilə başlamır, şəkil ilə başlayır. Şəkildən qabaq, indi adam yeri qazırlar. Yerin içindən adamların sümüyü, qəbirlər tapılır. Qəbirlərin içində adamların sümükləri, kəmikləri, türkiyəllər demişkən, sümükləri, əgər qalsa paltarından bir şeylər, qalsa tükündən bir şeylər başının, bədəninin tüklərindən bir şeylər, qalsa bunun üstündə olan zivərlərindən bir şeylər, məsələn, göy mətirin ətrafında 5000 il bundan qabaq, 7000 il bundan qabaq tapılan cəsədlərdə görürsünüz ki, adamların paltarları aradan gedibdir. Üstündə olan paltarları çürüyüb tarixdə 7000 ildə. Amma bu üstlərinə vurulan iynələr, sancaqlar, indiki demişkən telcirlər bir incəsənət tarixidir. Sizə görsədir ki, 7000 il bundan qabaq burada yaşayan, Azərbaycanda yaşayan bir insanlar boyu nəyə çeyliq deymiş, nədir bir-birini öləndə dəfn elirmişlər, görəsən bunlar öləndə iki nəfəri bir qəbrə də qoyurmuşlar ya yox, ərarvad olsaymışlar qoyurmuşlar ya yox, bacı qardaş olsaymışlar qoyurmuşlar ya yox, dədənənə olsaymışlar qoyurmuşlar ya yox. Ondan sonra bunların dəfn eləyəndə indiki müsəlmanlara tay, məsələn, bunları bir ağ parçaya qoyaq, kəfən adını qoyaq, bağlayaq, qoyaq ora, yoxsa bunları geyindirirmişlər, bir uzun səfərə hazırlanmışlar. Ya səfərə yox, əsən bu adam gedir, nəyə bunun üstündəki o təmizliklər, o şeylər ki, zəhmət çəkibdi, yığıbdı, toplayıbdi, onlar qalsın. Min dana bunlar sözlərdir deyirlər. Bunların rəngi, ruhu, nə bilim o, elə bu şeylər ki, tapılıb onların özlərində rəh də var, bəzisində çox gözəl-gözəl rəhlər də var. Ya bunların yanında kasalar var, qablamalar var. Bunların yanında ox var, kaman var, nə bilim, silah var. Bunlar tarixdir. Görsədir Azərbaycanın 7000 il bundan əvvəl, 5000 il bundan əvvəl hər neçə min il olur olsun, bu torpağında göy məscidin ətrafında yaşayan bir insanların tarixini bizə deyir. Nədən biz 7000 il bundan əvvəli ötürək, tapmışıq sənət göy məsidə, onu nədən ötürək gələk 2500 il bundan qabaq kuruşdan danışıq. Özü də hangi kuruşdan? O kuruşdan ki, bu günləri 2500 il bundan qabaq gəlib bu torpağa, bu torpaqdakı insanları qıra-qıra çıxıb gedibdir, ilama. İndiki Arağa, İrağa gedir. Bu adam o qədər bu torpağın sahibidir ki, imperatorluq sahibidir bu torpaqda, indi İranan adlanan yerdə. O qədər torpaq sahibidir, yehəq sahibidir ki, Çəngiz Xan. O qədər həq sahibidir ki, Yunanlı İskəndər, Zülqədər. O qədər həq sahibidir ki, məsələn, Məhmud Əfğan və ya digərləri. Yəni, əgər bir adam
bir ayrı torpaqdan ləşkər çəkə, qoşun çəkə, gələ bir torpağı işğal eləyə və tarix oradan başlana və bu ondan qabaqçı orada yaşayan insanların tarixi deyilmiyə, bu bir böyük bir yalandır. Amma bunu indi bizə deyirlər. Bunu tarixə görə işarə elədim. İndi biz bu köhüldən çıxmalıq işlə. Əvvələn, bu torpağın, elə Azərbaycan torpaqlarının, türkləri yaşayan torpaqların tarixi 2500 il bundan qabaqdan başlamır. Yüzlər min əvvəl, kuruşdan əvvəl burada başlanır, burada hakimiyyət varmış, burada qudrət varmış, burada sərvət varmış, burada iqtisad varmış, burada maldavarlıq varmış, burada savaş varmış, burada sülh varmış. Tarixdə bunlardan ibarətdirlər. Niyə bu köhülü sındırmayaq? Bu bir sualdır. Niyə özümüzə cəsarət vermirik, danışqahlarda, mədrəsələrdə soruşaq? Müəllimlərimizdən, ustadlarımızdan, siyasi adamlardan, bu o adamlar ki, indi gəlirlər bizə, istəyirlər, dərs deyirlər, klaslarda, orada, burada, bunlardan niyə soruşmuruq? Aha, niyə tarix filan zamandan başlar? Sənəd yoxdur ondan qabağa, ondan qabaq bura çöllük olmuş, burada adam yaşamırmış. Yoxsa onları biz istəmirik tarixə gətirək. Niyə istəmirik tarixə gətirək? Dəlili nədir? Səbəbi nədir? Niyə istəmirik onların vəzin durumunu oxuyaq? Niyə onları istəmirik millətə bildirək? Bildirək ki, onlar kimlərdilər? Nə yaradıblar? Nə işlər görüblər? Nədir bir fikrə malikmişlər? Bu, o sözdür ki, mən istərəm bunu deyək. Belə bu dinlər də, ictima, siyasət də necə bu? Bilirsiniz, Rıza Şahdan bu yüzə olubdu. Bunu genədə danışacaq Rıza Palaniyə görə. Rıza Palani demişəm də, niyə Palani deyirik? Çünki bunun hər qədim, hələ bunu da deyim, o şeylərdən biri ki, İran adına bizə bunlar zorla deyirlər. Aha, bir dənə İran varmış tarixdə. Bunu zorla bizə deyirlər. Bu yalan bir mövzu. Hardan deyirik? Ağa dünyada, İngilistanda, Fransada, Almanda, Norveç, hər yeri görsəz də, dünyanın hər yerində, öz yaxınlığımızda, Çində, nə bilim, Hindistanda, Ərəbistanda, bu hər yerdəki ətrafımıza baxsaq, yaşadıq yerlərimizin ətrafına baxsaq, hər hükumət gəlibdir, o hükumət o qəbilənin adına qurulubdur, o tayfanın adına qurulubdur. Məsələn, Çində silsilələr vardı, Misirdə silsilələr vardı. Bunlar silsilələr gəlmə xəman, yəni ailə bir duduman, deyərlər dudumanın dağılsın, yəni bir ailə, bir geçmişi gəlmişi olan bir ailə, bəlli bir ailədən danışır. O dağılsın deyirlər, o qarışda onu deyirlər. Duduman yəni bir ailə, beləsi, türkcə bir sözdür. Baxın, görürsünüz ki, hər yerdə o tayfa iş üstə gələndə, o tayfanın bayrağı altında olan torpaqları, o birisi dövlətlər ki, bu dövlətin kənarındadır, qurulan dövlətin kənarındadır, o tayfanın adı ilə tanıyırlar. Bu, o tayfaya da bir imtiyazdır, bir üstünlükdür. O tayfanın adamları hər yerdə daha çox özlərində etimadlar var, gedirlər, gəlirlər, danışırlar, deyirlər, gülürlər, o birisilərdən özlərini üstün bilirlər, bəzi imtiyazları vardır, onlardan faydalanırlar camiədə. Bu hər yerdə var. Hər yerdə, dünyanın hər yerinə baxsaz, bu qanun var. İndi 90 il bundan əvvəl Rıza Palani, Palanlılar dudumanından gələn, ailəsindən gələn birisi, özə kürtdür bir dədə tərəfindən, Rıza Şah, nənə tərəfindən türkdür. Bu ailə Palanilər ailəsi olmalıdır. Necə qərə papaqlar, ax papaqlar var, qacarlar var. Papağı ilə papaqları qərəymiş, ya onların papaqları ağmış. Neyim yox, yəni arqudur da. Bunların da adları Palanlıymış. Bəlkə palan tikənmişlər, bəlkə də palan qoyulmuşlar, nə bilim,
böyle bir şey. Kalıntılarmışlar. İşleri buymuş. İndi bu sizde palan olmalıdır. Bu palanı dövlətində rəsmi bir məktub yazır Sazımanı Milələ və deyir ki, imtiyaz verir əlbəttə o Birinci Dünya Savaşında. Zəfər çalan, zəfərə əl tapan dövlətlərə imtiyaz verir. Deyir ki, İranın adın bundan bu yüzə, bu torpaqların adını İran deyəcəksiniz. Və o dövlətlərdən, ha belə öz səfirlərindən istir, tamam dövlətlərə bunu getirsinlər, o zamanın dövlətinə. O zamanın dünyada bu torpaqlara ki, bugün İran deyilir, nə deyilirdi? Rəsmi sənətlərdə, xarici sənətlərdə nə deyilirdi? Persiya. Hətta mən bu geçən həftə o Dördür Məhəmməd Qulu Məcdi kitablarını sizin üçün demişəm də, o tarixə görə kitablar vardı. Onun bir kitabı var Qacardan Rıza Şahın sonuna qədər. 1320-dən 1340-a qədər bir kitab adı vardı. Əz Qacar ta Rıza Şah. 1320 ta 1340. Belə bir kitabdır. Əgər iştibah eləməsəm adı yadımdan çıxmasa, bəlkə də səhv edirəm adını, amma belədir. Əz Qacar ta Rıza Şah. Qacardan Rıza Şaha qədər. Bu kitabı bir fəslin tərcümə eləyiblər internetdə vardı. Mən bunun farsçasını oxumuşdum. Təsadüfla bunun ingiliscəsi əlimə keçdi. Dedim mən bunun ingiliscəsini oxuyayım görüm bu nə yazıbdır. Calibdir, ingiliscəsi kitabın %70 farsçası ilə fərqli əsli mövzularında. O şey kimdir, İranda tərcümə eləyiblər, satırlar. Orada Türkiyə qılınc altındadır. Türk dövləti, Osmanlı dövləti qılınc altındadır. Tərcümə eləyən İngilistanla Rusun kənarında bir dənə də ayrı məmləkəti gətiribdir, qoyubdur. O da Türkiyədir, bugünkü Türkiyə, Osmanlının. Və onlardan çox, yəni İngilistanla Rusiyədən çox Türkiyəyə həml edir. Və oranı Türk Osmanlı dövlətin Azərbaycanı işğal eləmiş tanıtdırır. İngiliscəsində belə bir şey yoxdur. Calibdir, İngiliscəsində belə bir şey yoxdur. Yəni bu adam kitabı tərcümə eləyiblər, indi Tehranda satırlar, Təbrizdə satırlar, orada burada satırlar. Həm də danışqa səthində bir kitabdır. Amma özləri tərcümə elədikcə bir şeylər soxublar içinə, yəni zəhər tökülür kitabın içinə. Kitab elmi bir kitablıqdan çıxıb olubdur, bir dənə ideolojik kitab. Bu adam, Məhəmməd Qulu, bilmirəm farslı, türkdür, burası mənə mühüm deyil, ustad danışqahdır. Zəhmət çəkibdir, Amerikanın Vizarəti Xaricəsinin, Xarici İşlər Nazirliyinin Qacar dövründən ikinci savaşın sonuna qədər, bağışlayın, birinci savaşın sonuna qədər olan tamam Amerikan yazıların, səfirləri, ordusu yazdığı kağızları axtarıb tapıbdı. Dövlətdən, Amerika dövlətindən bunları alıbdı, kitab yazıbdı. Və bu kitabın əsli amacı budur. Göstərir ki, Rıza Şah nə qədər oğurluq eləyib, nə qədər adam öldürübdür, nə qədər bu məmləkəti dalıya saxlayıbdı. Və bu dalıya saxlamaqda İngilistanla Rusiyanın nə qədər rolu olubdur, köməyi olubdur Rıza Şaha. Mütərcim bunu əks eləyibdi. Düzdür, indi İslam Cumhuriyyətinə görə çalışıbdı, bəli, Rıza Şahın o cinayətlərinin birazını yazıb tərcümə eləyibdi, xiyanətlərinin birazını, oğurluqlarının birazını yazıblar, tərcümə eləyiblər. Amma dedim, zəhərli, öz zəhərlərini doldurublar bunu. Mən axtardım, görəm ki, Qacarlara kitab neçə dənə yazılıb.
Mən bir dünya səviyyəsində danışqahlar arası bir web sayt vardı danışqahların, kitabların sizə göstərir. O, orada axtardım, görürüm ki, elmi kitab nə qədərdir? 6 cilt Qacar dövlətinə, Qacar zamanına görə İngiliscədə kitab var. 6 cilt. Yəni, baxın, 120 il hakimiyyətə görə 6 cilt kitab yazdı. İngiliscədə. Və bunların bir çoxu, mən necə sizə çalışırdım bu islahattan, deyəm ki, Qacar dövləti, imperatorluğu Türk, Azərbaycan Türk imperatorluğu islah elirdi məmləkəti, bir modern məmləkət düzəsi. Bu kitabların ikisi dəqiqən bu mövzudadır. Biri hətta belə yeni modern tibbi döhdürlüğü, həkimliği, cərrahlığı bu torpaqlarda necə bu gətiribdi gündəmə, mədrəsələrdə, məktəblərdə, adamlar cərrahlıq olunsun, bunların üstündə əməliyyat olunsun, bunların üstündədir. Və biz Azərbaycan türkləri, ya əsən üstündə dünya türkləri, o qədər bu farslar yazan ideolojik, ziddi türk kitablara inanmışıq, o qədər qorxmuşuq, o köhüldə bizi o qədər saxlayıblar ki, cəsarətimiz olmayıbdır, soruşaq ki, doğrudan da Qacarlar belə idilər. Qacarlar bu məmləkətdə heç iş görməmişlər, 120 il qaldılar. Başlayın, 150 ilə yaxın qaldılar. Bunlar yəni heç iş görmürdülər illa bu ki, fəqət arvadbazlığa baxalar. Axı, ola bilməz bir məmləkətin imperatoru bu məmləkətində hamısı müsəlman, şiə sünniluğuna baxmıyor hələ. Hamısı da müsəlman. Gələ İslamın birinci qanunun ailə içində, birinci qanunun qoya ayaq altına. Tamam millət ediyor, hamımız mollalar da, ayətullahlar da, millət bir-bir, bazar, ordu, ora, bura, hətta öz ailəm iştibah edirlər, səhv edirlər. Quran desə də 4 dana arvad almalı, mən 82 dana alacağım. Əsən ola bilər bəyə. Bu şah İslam şahıdır. Özün xəlifə bilir. Darı xəlafə deyə da Tehran adı Darul Xəlafə-i Tehran. Yəni İslamın paytəxti bilir. Bu İslam qanuna ayağı bağlıdır. Həm də zeyni aydın bir insan. Bugünkü mollalar kimi deyil. Ayətullahlar kimi deyil. Bu günləri 50 il, 100 il fəqridə qalandan sonra qədim deyərdilər, məsəl varın, deyərdilər ki, tələbələr bir-birindən soruşurlar ki, tələbə ilə adamın fərqi nədir? Tələbə adam hesab olmaz da, bilirsiniz. Tələbə ilə adamın fərqi nədir? Molla tələbə ilə. Çox fikirləşirlər, deyirlər ki, qəbristandan keçəndə hansı qəbir şora versə, yəni duz gəlsə, bunun üstünə duz versə, o molla qəbridir, tələbə qəbridir. Niyə? Çünki bu yazıqlar, bu məmləkətdə iş yoxu, işləri yoxudur, hünərləri yoxudur ki, nə savadları vardı, nə bir şey. Din adına törək yeyirdilər. Millət dediyini biraz oradan buradan başarırlar. Hər dənə bir mallarını çağırırlar, bir cəbidana, məsələn, birinə əqd oxucuna, ya biri ölübdü, ona bir mərsiyə deyicinə. Namaz oxu əlbəttə, əslində namazdır. Mərsiyə sonralar gəlibdir. Mərsiyə yoxudur. Və hətta bu mallaların əvvəl nəslilərində hər kim, hansı malla namaz qılmaq üçün, dini öyrətmək üçün pul alsa, o pul irin qandan həramdır, murdardır. Mən ayətullahların birinin xidmətində idim bir müddət, fəlsəfə oxurdum xidmətində, İslam fəlsəfəsi. Bir gün dedi ki, 2-3 nəfər idik şagirdləri, çox dəyildik Təbrizdə, bunu da müqəllidləri Türkiyə deyil. Ələvilər demək olar ki, Təbrizdə mərcələri, müctəhidləri Təbrizdə olur. Ələvilərin, Osmanlıda, Türkiyədə yaşayan Ələvilərin bir çoxunun mərcəyi, təqlid mərcəyi Təbrizdir. Bu Ayətullahın xidmətində idi. Bir gün dedi, bilirsiniz niyə Ayətullahların balaları dinsiz olurlar, şərr olurlar? Cinayətkar olurlar hətta bəzisi. Yox, adam deyir bəki, yox da bu ay Allah adamı da, Allah adamının balası da yaxcı olar.
Axı belə bir baxışımız var. Dedi, yox. Din alimləri özgələrdən pul alırlar, yeyirlər. Pulu özləri qazanmadıqları üçün öz əllərindən həlal puluna yaratmırlar. Uşaqlarına yedirtmirlər, xanımlarına yedirtmirlər. Bəlkə bir adam gedir oğurluq edir fərziliyin, ya qumar oynur, gəlir deyir, ağa, mən istəyirəm malımda şübhə var, paç eləyəm. Deyir ki, o şübhəli malı verir mallıya, oğurluq malı verir mallıya, molla onu yeyir, o şübhəli maldan çıxır kənara. Onun əslində inandığına görə malı paç oldu. Onun uşağı həlalzadə olur. Mollanın uşağı, ayətullahın uşağı, o oğurluq pulu, o qumar pulun, o əyyaşlıq pulun, o filan pulu xərc edir arvadına, ondan toxum olur, ondan uşaq olur, ondan yeyir, içir, olur cinayətkar. Mən inanmazdım buna. Yəni, deyərdim bəlkə, biraz şişirdir mevzunu. Amma sonralar bildim ki, bu böyük alimin əqrəbasından biri İttilaatın bazılarından. Ona görə adını çəkmədim, istəmədim ki, bu ayətullaha içtimamızda çox pis baxılsın. Çünki onun təqsiri yoxdur, amma nəhayət belə bir misal özü vurmuşdu və mən sonralar bunu öyrəndim. İndi istəyirəm bunu deyəm ki, din və dövlət əl-ələ verirlər hər camiədə, millətin dövrəsinə bir köhül tikirlər. Bu köhül kərpişləri, torpağı, simenti, daşı, dəmiri, hər nə ki bu da işlənir, dindən və dövlətdəndir. Bunların biri sıvaqdır, biri də daşdı, kərpişdir. Biri palçıqdır, simentdir, biri də kərpişdir, gülüxdür, nə bilim, daşdır. Onların arasında bunları bir-birə yapışdırırlar. Mali güclə bu iki dənədədir. Mali güclə bu iki dənədədir. Hər ikisi də millətdən pul alırlar. Xoş və zoruna. Din bu cür alır, deyirəcək, verməsən, gidərsən cəhənnəmə, dövlət də deyir, verməsən, qulağı kəsərəm, boynu kəsərəm, dükkanı bağlaram, evi əlindən alaram. Hər ikisi də alırlar. Azərbaycan xalqının insanları, bugünkü gün alimləri, ayətullahları, bu günləri bu iki dənənin ikisini də əldən veriblər. Nə dövlətlərə, nə dövlətə bağlıdırlar Azərbaycanlılar, nə də ki, xalqa. Yəni, nə indi din adına Azərbaycandan pul yığa bilirlər. Azərbaycanlı din alimləri həm dövlət amma yığır. Dövlət yığır, dövlətin qorxusu yoxdur. O birisi tərəfdən, dünənəcan Azərbaycanlı ayətullahlar, Azərbaycanlı xanımlar və ağalar tərəfindən mali himayət olurlar. Yəni, xum, zəkat, nəmənə, hər nəmənə ki, mali imamzat verməlidirlər, verirlər bunlara. Dövlət də bunların bəzən dalısında durur. Mədrəsə tikirlər, nə bilim, tələbiyə pul verirlər falan, bəzən də dövlət bunlara verir. İndi isə Tehran və Fars alimləri alıb xidmətinə istixdam eləyibdir. Elə bir şey müəllimdirlər bunlar. Elə bir şey bunlar təbliğat dəstqahının müstəxdimləridir. İşə alınmışlar da təbliğat edəcəklər din üçün. Dövlət bunlara hüquq verir. Bunlara əgər ayətullahlar da bir şey verir, dövlətdən də alırlar, xalqdan da alırlar, verirlər. İndi dünənəcən güc ayətullahların əlində bir səviyyə, bərabər, hər kəsin tərəfdarı çoxudur, müqəllidi çoxudur, çox pul alırdı. Amma bu imkan var idi ki, biri bu günləri tərəfdarı çoxdur, birinin səhər çox alsın. Bu səviyyədir, bərabər. Amma bu günləri Fars hakimiyyəti və Xameneyi-Xumeyni dövründə türklərin ayətullahları əmələn vurublar kənara. Yəni, bunlara millət pul vermir, gedir hamısı kimə? O ayətullahlara ki, türk deyirlər. Milyardlar dolar və pul tümən gedir həm dövlətin tərəfindən, həm bunların tərəfindən gedir mədrəsələrinə, bunların əllərinə gəlir, bunlar xəşdirlər. O birisi tərəfdən bu xəşlər
onlara köməklik edici yeni tələbələr alırlar, bunları tərbiyyət eləyələr, onlara hüquq verələr öz adlarına, bunları ayetullah eləyələr. İndi bu fars ayetullahlar türklərdən də qoyarlar bir ayetullah çıxsın, ərəblərdən qoyarlar bir ayetullah çıxsın, kürtlərdən, bəlutlardan, türkəmənlərdən, hətta şiələrindən qoyarlar bir ayetullah çıxsın, səs sahibi olsun öz milləti içində, ya külli bu torpaqlarda yaşayan millətlər arasında din adına bir səs sahibi olsun, qoymazlar təbii. Niyə? Çünki əgər qoysalar türk ayetullahlar, ayetullah şəriət mədari kimi güc sahibi ola, onda Azərbaycanda din adına xəşlənən pul Azərbaycandan çıxıb gedib farsların əlinə yetişməz. Farsların inəməlidir. Ayetullahlar bu pulu farsların içinə getməlidir İranına, Azərbaycandan, İran adına, İran şiəsi adına aparmalıdır. Əməldə nə olur? Əməldə Azərbaycan ayetullahları eləyə bilmirlər, mədrəsələrdə ayetullah tərbiyyət edirlər. Ayetullah tərbiyyət eləmək üçün bunlar adamları göndərməlidir Quma, Məşədə, Tehrana, Şiraza, İsfahana, dövlətdən və o ayetullah bu adamlara pul verməlidir, öz adlarına, din adına və fars adına ayetullah yetişdirməlidir. Bu ayetullahlar əgər türk olsalar, 7 nəfərdən, 8 nəfərdən, nə bilim, 4 nəfərdən, 3 nəfərdən gələk izni içtihad alalar. Aha, müctehiddə gələk icazə verirlər, bu adamın haqqı vardır. Neçə dənə fars ayetullah, bir dənə türk ayetullah olana imza verək ki, sən ayetullah olacaqsın. Məsələn, baxın, misal durum. Xumeyni gəlir şahına müxalifət edir. Xumeynini tuturlar, istəyirlər edam edirlər, öldürərlər. Ayetullah şəriət mədari, o zaman ayetullahdır, türk ayetullahıdır, tanınmışdır, pul sahibidir, təqlid sahibidir. Gedir şaha ki, şah bu işi görmə. Sən bir ayetullahı öldürsən, həm qanun əsasını sındırmısan, həm də ki, sabahdan bu bir rəsm olar. Ayetullahların gələk azadlığını əlindən alınmayasın. Deyir ki, ayetullah şəriməleri deyir ki, axı, siz ayetullahsınız. Bəli, bu ki, ayetullah deyir, Xumeyni ki, ayetullah deyir. Ayetullah şəriət mədari rəhmətlik buyurur ki, mən yazıram, elə burada kağız götürür, mən yazıram, bu ayetullahdır. Ayetullah şəriət mədarinin bir cümlə yazması ilə ki, Xumeyni ayetullahdır, ölümdən nəcat tapır və olur ayetullah. Yəni, içtihadda içtihad eləsin, içtihad eləsin və pul yığsına ayetullah şəriət mədarinin onu imzalır. Amma siz o gündən bu günə can, iki dənə ayetullah sayın, türk ayetullahı izn alıblar, fətva verə bilərlər. Pul toplaya bilər öz adlarına. Azərbaycanlı bir ayetullah olun. Ayetullah xoyunu çıxın. 2-3 dənə ayetullah ki, qocalıblar, ölüblər ya, onları çıxın. Onlar Xumeyni ilə Xameneyi devrində ayetullah olmayıblər. Yeni bir ayetullahlar deyin Azərbaycandan ki, ayetullah olmuş olalar, din adına gəlmiş olalar. Niyə yoxdur? Buna görə ki, bu şiəlik ki, bu günləri görürsünüz, bu Səfəviyyə gətirdiyi şiə deyil. Bu farslar şiəsidir və farsların mənafiyi xidmətində olmalıdır. İran mənafiyində xidmətində olmalıdır. Fars ayetullahların mali mənfəətlərini qorumalıdır. Əslən, burada dində də özü bilirsiniz. Dində də bir mali dava var. Yəni, din özü bir mali qaynaqdır. Din adına pul yığışılır. Bu pul böyük pul olur. Bu böyük pul, bəlkə sizlər, bizlər bunun qədrini bilmiyək. Yəni, baxın, məsələn, misal deyin. Görürsünüz, bir şey bu qərbidə benzin, məsələn. Maşınlara benzin vururuqsa, bir sent bahalaşır, bir sent. Bəlkə bir Amerikalının, bir Kanadanın vecinə dəyir bir sent bahalaşmaq. Benzinə də heç ittifaq düşməyibdir, bir xəbər olmayıbdır ki, bu benzinin qiyməti, məsələn, bir ittifaq düşə gedəcəyə, az alıbdır, yox, yox, belə bir şey yoxdur. Bəlkə bu şirkət, o bir sent heç kəsə bir şey eləmir əslində. Bir maşın 50 litr, 60 litr benzin vurar, elər 60 sent yarım dolardan 10 sent sox elər.
Amma əslində gündə bu məmləkətdə fikirləyincə 200 milyon, 300 milyon litr benzin vırılır maşınlara. İndi hər litrdə bir sent qalır. Bir sent bir litrdə bir şey deyil. Hər maşında da bir şey deyil. Amma 300 milyon, 200 milyon bir sent görün nə böyük pul elir bir gündə. İndi görün ki, bunu məsələn aya vurun, ilə vurun, görün ki, nə böyük bir pul çıxar buradan. Din də bu cürdür, maliyyat da bu cürdür. Siz vergi ki verirsiniz, maliyyat farsçası, ərəbcəsi də əslində, türkcəsi vergi. Vergi də bu cürdür, nəzərə gəlmir azdır. 1000 tümən, 2000 tümən, 10000 tümən, 100000 tümən, 1 milyon tümən, 10 milyon tümən bir pul gəlmir bəlkə dövlətə. Amma üst-üstə vuranda 30 milyon Azərbaycanlı hərəsi il başı 100 min tümən maliyyatı olanda üst-üstə də tacirlər bəlkə 50 milyon, 100 milyon, 200 milyon, 500 milyon verirlər. Bəzi adamlar da vermir. Amma üst-üstə 1 milyon verəndə görün bu pulu kirelilərlə belə daşımaq olmaz. Azərbaycanın özünə xəşləsən izafə gələr. Urmu gölün bu pulun bir ili ilə abad eləmək olur. Din də bu cürdür. Xums yəni 5-dən biri. 5-dən biri. Sən malının 5-dən birini verirsən, pəsəndazımın ya daldanacaq günü saxladığın ildə 5-dən birini verirsən bir ayətullaha, din adına. Məsələn olsun 10 min tümən, 100 min tümən, hər nə qədər olur olsun. Bəlkə sənə az puldur. Amma 30 milyon adamın 5 sirvətinin ya pəsəndazının 5 faizi il başı görün nə böyük yoxda pul edir. Bu pullar indi Azərbaycan ayətullahlarının əlinə gəlmir, dövlət də vermir. Dövlət də bunlarla tərəfdir da, yəni ayətullah, Türk ayətullahı, Fars ayətullahının qabağında İran dövləti durublar. İran dövləti, Fars dövləti Türk ayətullahından himayət eləmir. Pul verməyəcəkdir. Fars ayətullahları da Türk tələbələrə icazə verməyəcəklər ayətullah olsunlar. Müsəlman bir adam, Türk müsəlmanı, istəyir pulunu versin, kimə verməlidir bir ayətullah? Ayətullah kim oldu? Fars. Pul harac etməlidir farslara. Hancı şiə qəbiləşəcək, cüzləşəcək? Fars şiəsi. Fars şiəsi Türk şiəsindən fərqlidir? Bəli ki, fərqlidir. Fərq elə biri burdandır. Siz görürsünüz, Səfəvi dövləti Şiyəliği rəsmidir. Şiyəliği o cürəcən var. Yoxdur deyil. Amma var. Bəli, o cürəcən hükumətə gətirir. Şiyəliği hükumət sahibi olur. Amma burada Fars, Türk, Türkəmən, Ərəb, Kürd, Bəluç heç birisinin fərqi yoxdur. Hər kəs müsəlmandırsa və hər kəs şiyədirsə, şiyədir, müsəlmandır, qutardır, getdi. Bərabər. Amma onun üçün də görürsən ki, bir malla vardı, bərabər Fars da var, Türk də var, Ərəb də var, Bəluç da var, hər yerdən bir nəfərin çıxarı vardı. Türk imperatorluğun dərbarında, sarayında dinə görə danışır, elmə görə danışır, təqviyə görə, hər yerə görə danışır, danışır, dövlətdə bir hüquq verir ya icazə verir millətdən pul olsun. Amma siz bu günləri görürsünüz ki, Farslar hər şeyi alırlar öz əllərinə. Türk hakimiyyətində dillərə azad, dinlərə azad, hər kəs hər nə oxuyur azad. Amma bu günləri görürsünüz ki, hər şey gedir Farsların xidmətinə. Təəssüflə, Azərbaycan milləti hələ ayrılmayıblar. Bu sahədə ayrılmayıblar. Bizim ayətullahlarımız Qumda, Məşəddə, Xurasanda, İsfahanda, Şirazda dərs oxursalar, heç vaxt bir ayətullah ola bilməyəcəklər Azərbaycan üçün. Çünki Farslar onlara icazə, içtihad icazəsi verməzlər. Çünki qoymazlar ildə neçə milyard tümən əvəzin ki, gedə Qumda filan ayətullahların əlinə gəlsin bir Azərbaycanlının əlinə. Mənim nəzərimcə, Azərbaycan ayətullahları özləri, bu günləri Azərbaycanın gələcəyi üçün ayətullahlarına içtihad icazə verməlidirlər. Özləri Azərbaycan üçün Mollalar bilirsiniz, əslində mollalar bizə çox yaxındırlar. Yəni, Azərbaycan. Məsələn, alimlər,
döktür olsun, mühendis olsun, əkinçilik işlərində olsun, maldavarsılıq işlərində olsun, hər nə sahədə ki, biri dərs oxuyubdur, mühəndis olub, döktür olub, mütəxəssis olubdur, ruznaməlqar, vəkil filan. Əslində bunlar dövlətə bağlıdırlar. Bunlar dövlətin mədrəsələrində dərs oxuyurlar, fars dilində dərs oxuyurlar, gedirlər üstə, dövlət 20 il bunların zehniləri yığdığı farsçılıq, irançılıqdır. Bəziləri bu dövlət yığan, düzən bunların zehnində dövlət, bunların zihnində özü bir köhül düzəldir. O 20-30 il dərsin içində. Bəzi insanlar olur ki, bu köhülü sındırırlar içərdən, çıxıram eşiyəmə. İndilab elirlər, çıxırlar eşiyə, o köhüldən görürlər, bəli bir dünya vardı, bir tərəfdə Farsdı, bir tərəfdə Türkdü, bir tərəfdə Ərəbdi, Bələtdi, Türkəməndi, filandı, Bəhmandı. Bir də ömür boyunacın qalır, yox elə bir İran var, bir dənə də rəsmi dil var, bir dənə də rəsmi din vardı. Hər kəs də bunu, mən özüm öz ailələrimdə adamlar tanıram. Vəkil olubdur, amma deyil bəki, qanun ki, dövlət yazıbdır Allah tərəfindən. Qurana əvəz eləmək olur, ona əvəz eləmək olmaz. Siz ona tənqid edəməzsiniz qanuna, bu qanundur. Niyə? Bu adamın zihnində dövlət, farsçılıq və irançılıq əsasında bir qələ yaradıbdır, bir köhül yaradıb. O köhülə düşən körpüləri, kölcələri Fars dövləti salıbdır. Aha, sənin zeyhində bunlar olacaqdır. Qanun belə olmalıdır, sən də bundan difa eləməlisən. Onun üçün görürsünüz, Tehranda vəz Azərbaycandan daha çox açıqlıqdır. Tehranda kitabları daha çox sansür edirlər Təbrizdə. Çünki Təbrizdəki alimin zeyhinə istimar çırağı, Fars çırağı salınıbdır. O qoymur bir ayrı şeyi sındırsın. Yəni, Fars alimi elə həman təlimatı alır, düzdür. Amma o bir köhülün içində yatır, o da İrançılıq. Azərbaycandakı iki köhülün içində yatır. Bir dənə köhül İran köhülüdür, bir dənə köhül bunun zehnində düzəltdiyi İrançılıq köhülüdür. Çünki bu ikinci şəhr dərəcəli, ikinci rütbəli şəhrivənd olduğu üçün, yəni birinci rütbə farslardır, ikinci rütbə vətəndaş olduğu üçün, çalışır özün çox farslara, irançılığa vurmaqla, bənzətməklə, göstərməklə o farslara aid olan imtiyazlıqları, bərabərlıqları ələ gətirsin. Onların əlində olan haqları, imtiyazları, fürsətləri bu da ələ gətirsin. İndi bu adamlar ayətullahları da farslardan seçirlər. Dilləri, dərsləri, oxuduqları farsdır, təxəssüsləri fars dilindədir. Və təəssübləri fars və irançılığa. Molla alimlərimiz, dini alimlərimiz heç olmasa, dərslərin ərəbcə oxusalar da, türkcə danışırlar şilaslarda. Yəni, dərsi cümləni deyirlər. Zərəbə əmrun zeydə. Əmr zeydi vurdu. Amma bunu oturub elə belə deyirlər. Əmr zeydi vurdu. Onu ərəbisini oxudu, tərcüməsi nedir? Əmr zeydi vurdu. Ondan sonra otururlar. Əmr bu da nədir? Fail kimdir? Məf'ul kimdir? Fəil nə mənədir, filan bunların üstündə türkcə danışırlar. Əslində, Nohəxanlar və Mollalar bizim dilimizin bir böyük parçasını saxlayıblar və köməklik eləyiblər. Və bizim milli hərəkətimiz, mən demirəm dincidir, dinsizdir, burada, əslən burada danışmıram, amma əgər ayətullahlarımızı, yəni Azərbaycanın Azərbaycanlı ayətullahları ziddinə duraq, və bunları ataq kənara, millətimiz əgər dinli qalırsa 20 il, 30 il, 100 il, hər neçə il dinlərin saxlarsalar, çarələri yoxdur farslara bağlı olmaqdır. Fətva hardan gələcək Tehrandan? Dünən icam fətva gələndə türkü gəlirdi, indinə gələcək fars gələcəkdir. Bizim milli hərəkətin gələcək problemi məzhəbilər, dinçilər və ayətullahlar olacaqdır. Yəni mümkündür, Azərbaycan istiqlalını ala, amma bir ayətullah Tehrandan fətva verə, türkü dilində yazıb oxumaq haramdır. Niyə? Mənim dilim farsdır, gərək fars dilində ola, mən də başlamam. Biz bu nüxtələrə çox diqqət eləməliyik. Məncə, sözü çox uzatdım, əsli mətləbdən çıxdım. O iki programı hazırlamışam, budur. İnsanlar din və siyasət əsasında, dövlət əsasında köhülər girirlər. Yəni, insanların hamısını din və siyasət zorundan soxur bir dənə köhülə. Nə mənə göylü söylür, elə bir sinema pərdəsidir. Hamını soxdu sinamaya, sinemanın divarına pərdə salır. Aha, sən bunlardan sonra dünyada bir şey yoxdur. Bunlarda sən bilmirsən nədir, mən sənə deyirəm nədir. Haradan gəlir, bu bilmirsən, mən sənə deyirəm bu nədir.
Qərbdə də bu cürdür. Şərqdə elə, indi də bu cürdür. Qərbdə də illər boyu, yüzləri il boyu belə idi. Və hər kəs dinin adına deyilən sözlərə şək geləsəydi, ya onun ziddinə danışsaydı, ya o din istədiyi yolun ziddinə getsəydi, dövlət və din o adamı kəsərdilər. Başını kəsərdilər, giyotinə verərdilər, dara sardılar, otda yandırar. Yenə də şərq millətinə tay, qərbi millətində uzun zamanlar, bəlkə neçə min il cəsarətə malik olmurdu. Taza fikirləşsin, o köhüldən çıxsın eşiyə. Köhülü sındırmaq cəsarəti yoxdur. Yavaş-yavaş elə o ayətullahların, yəni qərb din ayətullahlarının, mollaların içində yavaş-yavaş, yumuşaq-yumuşaq bu dinin adına deyilən sözlərdə şək eləmək başlandı. Yavaş-yavaş bunların içindən məktəblər ayrıldı, məramlar ayrıldı. İslamda da görürsünüz, biri 72 deyir ki, həftə odur o millət, həmir o uzur beni, çox nədindən, həqiqət həmi rəh əfsanəsədən. Bizim böyük alimimiz Moğlana buyurur, İslamda rəhmətliq Moğlananın zamanında 72 təriqət, təriqət yəni yol. Təriq yoldur. Təriqət yol. Mutaha din anlamında. Allaha yetişmək, Allaha ibadət eləmək yolları 72 deyil. Deyir ki, bunların hamısı üzürlüdür. Bunların hamısını bağışlamaq olar. Çünki heç kəs həqiqəti görmədiyi üçün hər kəsə öz fikrindən deyir, bu həqiqətli gedir dalısıca. Neçə yüz il bundan əvvəl Moğlana bu aşikarlıqda deyib, hətta o zaman ki, qərbdə insanlar bu aşikarlıqda danışamırdı. Amma bu fikrə çevrilmədi Moğlananın fikri, türk aliminin fikri, fikrə siyasi fəlsəfiyə çevrilmədi, təəssüflə. Bir şeir həddində qaldı, insanlar bir-birlərinə zərbil məsələ olaraq işlədilər. Amma fəlsəfə olaraq, dinə baxış olaraq, dövlətə baxış olaraq, heç kəs bunu, əgər siz belə görsəz ki, hər din bir baxışdır, bir insanların baxışıdır, bir neçə insanın baxışıdır, onda deyərsiniz ki, insanlar xəta eləyə bilərlər. Xəta elədikləri üçün bunların sözləri mütləq deyil. Biz eləyə bilirik ki, bu sözə baxmayaq, ya da bir ayrı sözə baxaq. Ya bir ayrı yol tapaq. Amma o zaman ki, dediniz, yox, din Allah tərəfindən gəlib, hər nə molla deyir Allah demişdi, onda sənin işin qurtardı, sənə Fatihə. Çünki onda sən oldun bir daş, sən heç vaxt daş hərəkət eləməz, daş heç vaxt özünə cəsarət verməz köhüldən çıx eşiyə. Sən istəyəsən köhüldən çıxal olsa, adam olacaqsan, biləcəksən ki, hər kəsən dinə görə öz fikrin deyibdi, din adına deyibdi, dövlət də o belə, ha belə. Sən eləyə bilərsən, bu köhüllərdən, dövlət və din köhüllərindən çıxasın eşiyə, ya bunların ikisi indi, məsələn, İranda ikisi bir köhüldür. Amma bəzi dövlətlərdə həm din var, həm dövlət var. Ayrı-ayrı. Sən bunların eləyə bilərsən, çıxasın eşiyə və taza bir fikirlər qoyasın ortaya. Qərb insanları yavaş-yavaş başladılar və bu yerə yetirdilər. Bir gün gördük ki, bunlar Ronesans elədilər. Ronesans nə mənə? Ronesans, əzizlərim, yəni inqilab. Yəni təcəddüd, yəni tazalıq, yəni yeni bir hərəkət qabaqçılara görə. Yəni köhüldən eşiyə çıxmaq. Yəni keçən tarixi, buraca nə demişlər, hamısı qoydular ayaqlarının altına, inqilab elədilər, dedilər, yox, sual soruşacaq. Niyə tarix filan yerdən başlasın, Bəhman yerdən başlamasın? Niyə Rusiyəli, Rusiyədən gələn kuruş burada şah olsun, buranın öz tarix ondan başlasın, amma buranın ondan qabaq, onunla, kuruşla savaşan insanlara tarix demiyor. Bilirsiniz, yəni sual soruşmaq, taza fikir ortaya atmaq. Hər taza fikir ki, Qacar dövləti, xüsusən Qacar dövləti zamanı gəlibdir, məmaliki məhrusiyə. Gəlibdir məmaliki məhrusiyə, hamısının qabağında
onun ziddinə qalxıblar. Hamı hərəkətlərinin qabağında Qacarın islahat üçün nə mənə görübdə hamısının qabağında ayağa durublar. Məsələn, qədim məktəblər yadına gəlirdi. Bir mədrəsə mollalıqca oxuyasaydı bir zərə gələrdi. Evində ya bir məsciddə məktəb qurardı. Qızlar, oğlanlar gedərdi orada Quran oxuyardılar. Əbcəd oxuyardılar. Əlif zəbərə, bə zəbər, bə. Əlif ö, pü, əlif püş ö. Belə oxuyardılar. Ki bir Quran oxuya bilsinlər. Məktəb bundan ibarət. O zaman ki Qacarlar təlimi tərbiyyətdə bir inqilab yaradılar. Yox. Məktəb qurulmalıdır. Məktəblərdə uşaqlar illər boyu gedib axırda bir əbcədi başarmaq dərdlərinə dəyməz. Oxumalıdırlar, yazmalıdırlar. Hər şeyi oxumalıdırlar. Hifz eləməli deyirlər, bəlkə oxumalıdırlar. Düşünməli de. Baxın, ziyalıq məsələsi var. O günəcən, Qacar dövrünəcən, məktəb dövründə ziyalı siz İranda görməzsiniz, Məvalik məhsulunda ziyalı görməzsiniz. Çünki məktəbdə təlim olan adam, təlim olur, o quyuda qalsın, o köhüldə qalsın. Qacar gətirən məktəb sizi təlim edir ki, köhüldən çıxasınız, şey, ziyalı olasınız. Ziyalı olanda nə olur? İnqilab olur. İctima döyüşülür. Görün, milyonlar, 1400 il, 1300 il. Din adına mollalar evlərdə məktəb qurmuşlar, dərs deyirlər, adamlar savadları yoxdur. Qacar dövləti Nasiruddin Şah zamanından başlayır, məktəbləri gətirir. Siz görürsünüz ki, 50 ilin içində ziyalılıq məmalik məhrusilə bir dana islahata, həm də cəmiyyət səviyyəsində müncərr olur, səbəb olur. Çəkilir, yəni bir dana inqilab, bir dana inqilab yox, bir dana islahat hərəkatına çevrilir. Bu, ziyalı hərəkatın yaratmaqdır. Farslar sonralarda bu ziyalı hərəkatı ziddi ziyalı hərəkatına çevirdilər. Bunlar da sonralarda bu haqqda danışacağım. Amma gene de millət dayandı. Yəni, Qacar dövləti aradan gedir. Ziyalılıq Qacar dövlətində çox inkişaf tapır. Hər sahədə insanlar fikirləşirlər, ruznamə yazırlar, qəzet yazırlar, kitab yazırlar, tərcüm edirlər, oxurlar, nəqd edirlər, danışırlar. Yeni bir şeyler dövlətdən istəyirlər. Dövlət onlara modern bir şey. Baxın, millətdə də bir istək vardı da ki, dövlət gedir, eşikdən maşın gətirir, təyyara gətirir, nə bilim, telefon gətirir, məktəb gətirir, darülfunun gətirir, ustad danışqah gətirir, elm gətirir, sənət gətirir, döktürlük gətirir, əkkaslıq gətirir, rəqsanlıq gətirir, musiqi ustadı gətirir, rəqs ustadı gətirir. Bunların hamısı millətdə də bir istək bunun üçün yaranıb ziyalılıq, yəni bunlar. Bunlardan başlayır ziyalılıq. Ziyalılıq yəni inkişaf etmək. Ziyalılıq yəni yeni sahələri inkişaf etmək. Ziyalılıq yəni soru sormaq dövləti və dini, dövlət olan adamları və dinçiləri sual qabağında açmaz eləmək, mat eləmək. Rıza Şah, Farslar Rıza Şahı üst üstə gətirəndən ziyalıq hərəkatın ziddi ziyalıq hərəkatına çevrildi. Yəni, İran adlanan bugünkü məmləkətdə insanların haqqı yoxdur, sual eləsinlər. Çünki soru bərabərdir o adamın səlahiyyətinin aşağı görməyi ilə. Sən eləyə bilirsən, deyəsən ki, niyə mən dilimdə danışmayayım? Onda Xameneyi, Xumeyni, Şah, Məhəmməd Rıza, Rıza, bunlar gedirlər nəyin altına? Soru işarətinin altına. Onların səlahiyyətləri, onların insanlıqları, onların baxışları, hər şeyləri gedir soru işarəti altında. Buna görə ki, soru işarəti altında getməsə sənin başını kəsməlidir. Sən də gecərək başını əyəsən, ya da duracaqsan onun qabağında əlinə verəcəksən, onu yıxacaqsan. Buna görə ki, sən köhüldən çıxasan, köhüldən istəsən çıxmasan, o bir ayrı bir şey. Amma köhüldən çıxmağın yolu kollektiv, cəmi, içtimai bir hərəkətdir. Və kollektiv hərəkəti, cəmi hərəkəti, əzizlərim, bacılarım, qardaşlarım, dədələrim, nənələrim, cəmi bir hərəkəti yavaş-yavaş insanların ürəyində yaradırlar. Sən bildiğin soruları dostlarımdan soruşacaqsan. Mənim yadıma gəlir, mən onda uşaq idim, məsələn 9-8 yaşım vardı, bizim familiyələrdə o qədər televizyon yox idi. O zamanlar televizyon haram eləmişdilər, ayətullahlar və bizlərdə televizyon yox idi. Axşamlar yığışardılar, böyüklərimiz evlərdə danışardılar. Yadıma gəlir, məsələn, bir zaman familiyələrdən biri gəldi, dedi ki, əvvəl yumurta olub ya toyuq olub?
Toyuq olsa yumurtadan olmalıdır. Yumurta olsa toyuqdan olmalıdır. Bəs əvvəl toyuq olub yumurta olub sonra yoxsa əvvəl yumurta olub sonra toyuq olub? Baxın elə buradan başlandı, ondan sonra Adəm ilə Həvvanın uşaqları necə evləniblər? Aha, əgər Adəm ilə Həvva Allah birdirsə, bir arvad yaradı, bir kişi, onların uşaqları Allahın deyib əvvəldən baxışında onlar elə bacı qardaşdılar da, olmaz ki. Bir zaman Allah'ın baxışında onlar bacı qardaş olmayırlar, sonra deyək ki, hə, bacı qardaşlıq da var. Yəni, belə bir sorular ictimanın içində yayıldı. Ziyalıqdır bunlar əlamətiydi. Bunlar ziyalıq nişanəsiydi. İndi Azərbaycan məsələsində də belədir, siz oturacaqsınız, cəsarət verəcəksiniz var. Uşaqlarının içində, qonşuların içində, dostların içində, qonaq gələndə, qonaq gedəndə Azərbaycan niyə indi dövlət deyil? Niyə min il dövlətimiz vardı, indi yoxudur? İndi niyə dilimizdə dərs oxuyamırıq? Niyə vurmuş ölümüz quruyur? Niyə biz danışmağa haqqımız yoxdur? Niyə yazmağa haqqımız yoxdur? Niyə Türk tarixi bəlli deyil? Niyə Azərbaycanın tarixi quruşuna başlanır? Yəni, ondan sonra sual ortaya qoyacaqsınız. Dediğim kimi, Qacarlar dövləti məktəb ziddinə yeni mədrəsələr çəkdi. İndi Avropada bunlar nə vaxtı olmuşdu? Dünənləri elə söz zamanına çəkər qədimlər demişdən, ata-analarımız demişdən, söz zamanına çəkər. Dünən elə bu zamanlarda burada radioya axbara qulaq asırdım, xəbərlərə qulaq asırdım. Xəbər dedi ki, Kanada'da və Amerikada və Avropanın bir hissələrində təlimi, tərbiyyəti danışqahlarda, universitetlərdə, məktəblərdə, mədrəsələrdə değiştirirler. Ağa deyir, adamlar gedirlər, otururlar klasda, müəllim gətirir, gəlir, oturur orada bunlara, molla kimi, mənə ta şimdi sizə danışıram, beləsi danışır. Adamları yuxu basır. Tələbələri, öyrənciləri, danışçıları yuxu basır. Əlaqələri olmur, istəyirlər, qaçalar, dalıya düşürlər, rədd olurlar. Deyir ki, müəllimlərin bir müəllimi danışdırdı, o bu işi birinci dəfə görür. Gəlib deyib ki, ağa, mən bu uşaqlar görmüşsünüz də hamma atarı oynayır. Nə şovqa əleyinin uşaqlar atarı filan seqaza da oynurlar. Nə bilim, indi bu Pakistan, Pakistan da gəlib deyir, hər şey oynurlar bu uşaqlar. Nə əlaqə ilə gecə-gündüz tutmasaz qabaqları, bunlar oyun oynayırlar və yorulmazlar. Və nə qədər öyrəşirlər oyunlarda, oyunları oynamaq. Yəni, o oyunu öyrəşmək özü bir işdir, bir rişdədir. Burada bir iddə insanlar dərs oxurlar, fəqət onu öyrəşərlər, gəlib danışqada dərs deyərlər. Məsələn, bu Windows-u bir iddə müəllimlər danışqalarda bunu dərs deyirlər öyrəncilərə, danışçılara, lisans, fok, lisans, doktora sətində hətta. Oradan pul çıxadırlar. Ustad danışqalar. İndi bir iddə müəllim oyun yazırlar. Adamlar oyun yazırlar. Bu uşaqlar oynurlar. Dünyanın hər yerində. Telefonda da oynurlar indi. Televizyonda da belə. Televizyonda bəzi vaxtlar filminə baxa-baxa görürsün. Onun kənarında bir özünə bir oyun baxısı açıbdır. Oyun hissəsi açıbdır. Orada başlayıbdır. Oyun olur. Müəllimlərdən biri deyibdir ki, görəsən, baxın, zehnidə fikrə baxa. İnqilabdır. Baxın, inqilab belə olar. İnqilab bu olmaz ki, Qacar gələ. İşləri görə, bunlar deyirlər ki, Rıza Şahdır. Deyir ki, görəsən onlar, mən əvəzin ki, bunlara dərs deyəm, oyun düzəldəm, dərsimi oyun şəklində yazam kompüterdə, bu uşaqlar gələlər, dərsi oyun əvəzinə oynayanlar, oyununla öyrəşələr. Gəlir, yazır və bu günləri ki, mən sizinlə danışıram, dünyada 12-13 dənə danışqaqda, hətta siyasəti. Hətta indi cərrahlığı ki, döhdürlər, əməliyyat edirlər adamların gözündə, qarnında, başında, bədənində, əlin, hər yerində, qıçının sınıqlı, qolu sınıqlı, nə olubdur, bunları əməliyyat edirlər, cərrahlıq edirlər. Bunları oyununla, yəni öyrəncilər gedirlər ki, kompüterin qabağına otururlar, oyun oynurlar. Oyun nədir? Məsələn, gözdə mirvarit vardır, bunu əməl edəcək. Onu kompüterdə gedirlər, buna əməl edirlər, buradan öyrənirlər. Bu adamın burnun kəsədi yox, gözəl bir burun yaraşdıraq, pis bir burun yaraşdıraq. Gedirlər kompüterdə bunu başlayırlar, oynurlar. Siyasətdə, tarixi belə. Tarixi yazırlar, adamlar gedirlər Azərbaycan tarixini oynamaq başlayırlar. Əlbəttə, indi hələ feylən dünya bunu qəbul eləməyib. Amma 5 ilin içində dünyada mədrəsələrdə, 100-90 mədrəsələrdə
belə oxunacaqdır. Yəni, indi bəlkə indiki müəllimlər bunun altına geçməyələr, qəbul eləməyələr. Amma 5 il əcən hamı gedəcək bu sahəni oxusun, çünki bu sahə gəlir danışqaqlara, mədrəsələrə. Uşaqlar, bizim bu Təbrizli uşaqlardan biri, baləcə uşaqlardan biri bu Toruntuda böyükür. 2-3 yaşında gəlib bura. Bu uşaqlığından, bəlkə mən bunun 9 aylığın zadını gördüm, 10 aylığın zadını gördüm. Atasının qucağında kompüterdən yerə düşmürdü, oynurdu. Hər yerə vururdu, qatırdı bir-birinə və gedirdi. Axirdə oyun, mən sonraları gördüm bunu. Oyunları özü internetdən tapırdı, özü oynurdu. Nə atıya ehtiyacı vardı, nə bir şey. Kompüter zadı yora salırdı, özü bu işi görürdü. Sonralarda bu şəhərdə getdi mədrəsiyə, qələm əlinə tutmaq başarmıydı. Bu qələmi əlinə tutun, mən yazın başarmıydı. Qəbul eləmirdi, mən yazmıram. Nə qədər dedilər, mən qəbul eləmirəm. Bu məmləkətin, Kanada məmləkətinin, bu böyüklükdə şəhərinin bir idarəsi, yəni təlim-tərbiyyə idarəsi, bu uşaqdan ötürü bir iclas qoydular və qəbul elədilər ki, uşaqlar burada kompüterlə yazsınlar, xutqarla, qələminə, yadını yazmasınlar. Kompüterdə işlərini görsünlər, qutardı getdi. İndi bu, o gündən bu günəcən, indi mədrəsələrdə həm kompüter vardı hər mizin üstündə, əgər yoxdursa hamı evindən kompüter aparır. Belə 7 yaşı var, özü ilə bir kompüter aparır. 200 dolara, 300 dolara, 500 dolara kompüter alırlar uşaqlar, ata, ana, uşağa. Uşaq gedir, ondan kompüterlə gedir mədrəsiyə. İşlərinin bir çoxunu indi orada görür. Amma qəraldı bundan bu yüzden inqilab beləsi olacaq. Gəlsinlər, bunlar tarix oxuyacaqlar, orada oyun şəklində oynasınlar. Coğrafiya oxuyacaqlar, yenə də oyun şəklində. Siyasət oxuyacaqlar, beynəlmiləl ya içəri siyasət oxuyacaqlar, hüquq oxuyacaqlar, hamısı qanun şəklində. Və bu inqilabdır. Bu fikirlər üçün Azərbaycan gərək gedir ola. Azərbaycan o torpaqlarda, Orta Asiyada qaba öndə gedən bir millət idi Azərbaycan. Farslar çalışıblar, bunun öndə getməğinin qabağını alalar. Bunlar zəif olalar, fikirləşə bilməyələr, öndə getməyələr. Siz istəyəsiniz, bu vəziyyətdən çıxasınız, əzizlərim, qardaşlarım, bacılarım, sındıracaqsınız o körp, o köhüllərin, divarların sındıracaqsınız, çıxasınız azadlığa. Taza fikirləri ortaya qoyacaq, taza fikirlər meydana gəlir. Bir dənə misal vururam, bu hissəni qurtaram, çünki fikirlərim bu hissədə bu cümlədə çox danışdım. O da bundan ibarətdir. Bir xəbər dünən axşam gəldi. Farsistanda bir kətdi cəvan oğlan. Savadı da yox. Əsla savadı yox. Kətdə ya çöldəymiş, görür ki, iki xaricəli, məsələn, motorla gəlindir. Almanlıdırlar. Gəlirlər buna, indi itiblər də çöldü. İtiblər. Gəlirlər buna, Səlam əleyküm, bura gecədir, biz istəyirik bir yerdə qalaq, burada qalmaq olar, filan olar. Deyir ki, gəlin gedək, bizdə qalaq. İki xaricəlini aparır evinə. Kətdir, kəl. İndi bilirsiniz, da kətlərdə pəncərə az olur, nə olmaz da, baca olur, bəzi yerlərin cıqlı pəncərəsi vardır. Ondan sonra ev, məsələn, mal heyvan bir tərəfdədir, təvlənin yanındadır. Mal heyvan vardı, bit birə vardı evdə, mıq-mıqa, milçək, fulan, bəhman, hələ bir tərəfdə də yemaqda orada məsələn inə-inə nə sağır, burada qoyun sağılır, qız sağır, orada gəlin geçi sağır, nə bilim, burada çoban qışqırır, orada it hürür, burada canavar uruldur, orada nə bilim, fulan olur, xoruz banılır, fulan, bəhman, toyuqlar elinirlər, burada belə elir, buradan yumurta götürür, oradan süt gətir, buradan çalxala, oradan yağ tut, buradan pənir tut, buradan qatıq tut, kənd işləri. Adamlar bunlara otururlar, baxırlar, görürlər, babam, nəyə gedək biz şəhərə, İsfahana, Şiraza? Otu burada qal. Mən gəldim bura, insanlar neçə yüz il bundan qabaq, neçə min il bundan qabaq, nə cür yaşadılar, bu kətlilər yaşadılar. Nəyə mən gedim şəhərə, burada oturacam, burada yiyərəm, burada içərəm, bu evdə də yataram, görürəm, bunlar nə cür bu kənd həyatı yanı, nə mənə? Yeyirlər, itirlər, qalırlar, bəlkə də gecə sübəcəm, birələr, bitlər, bunları yeyirlər, bədənlərə də qaşınır, amma səhər dururlar, bir ayrı gecədə qalırlar. Bir gün dururlar, bir ayrı gecədə qalırlar. Bu adamın adresini alırlar, telefonunu alırlar, dururlar, gedirlər. Zəhvırlar, məsələn, Almanda radio televizyonlara ki, baba, belə bir şey var. Biz belə bir təcrübə elədik.
Onlar yayırlar, millet, her yerden deyirlər, duraq, gedək, yox, nə vardı? Dünən gecəki xəbərə görə bu adam bir savadsız, əsla savadı yoxdur, amma taza fikrə malik, turistinə müxalif deyil, bu mənim namusuma baxar falan olar, böyle bir şey yox. Turist gəlmir namusa baxar. Və bilirsiniz, əgər bir dənə namus o cür ola ki, bir turist baxmaqla aradan gedir, namus ilə sən orada da olsan baxacaq, olmasan da baxacaq. Yəni, nə deyirlər, namus əgər gələ olsa yel kimi buradan o yüzü gedir, gedəcək. Arvadları belə görməyək, qızlarımızı belə görməyək ki, yeldilər, hər gələn bunu püfləyib apara bilər. Bunlar insandır, şəxsiyyət sahibidirlər. Birindən xoşu gəlsə, ondan evlənəcək, xoşu gəlməsə evlənməyəcək. Deyir ki, bu adam 5 milyard dolarlıq geçən illərdə turist gəlib bu adama, bu adam kətlərdə. İndi son xəbər buydu, deyirdi, bu adam 1000 dana gərə kümə qoyubdu, çadır qoyub, qurubdu, kümə qurubdu, qəşqaylar formunda, qəşqay türkləri formunda çadırlar qurubdu. 5 il gələcək 5 ildə hər gün bu 1000 çadır doludur. Hər gün bu 1000 çadır doludur, kirayə verir. Adamlar gəlsinlər buraya. İndi siz fikirləyin, bir belə qonaq gəlir, bunlara süt lazımdır, qaymaq lazımdır, nə bilim, bunlara ayran lazımdır, bunlara qurut lazımdır, bunlara aş lazımdır, düyü lazımdır, ət lazımdır, şorba lazımdır, abquş lazımdır. Hər nə? Bu, görün, nə? Dünən gecə deyirəm, bu xəbəri oxuydum, yazmış ki, bu adam belə getsə, mümkündür ki, gələn 10 ildə eləyə bilər İranın nəfti ilə bərabər pul qazanır. Taza fikir ortaya qoyacaqsınız, əziz Azərbaycanlar, dil yolunda, birlik yolunda, bərabərlik yolunda, qardaşlıq yolunda, bacılıq yolunda, insaniyyət yolunda, vətənimiz yolunda, Urmuz gölü yolunda, özünüz qollarınızı çırmayacaqsınız üstə, dövləti də məcbur eləyəcəksiniz əlbəttə. Yoxsa köhüldə qalacaqsınız və köhüldə qalmaq, mümkün o köhüldə qalan fikir deyək ki, behişdir, amma behiş deyil, cəhənnəm, köhül qaranlıq. O günəcən ki, ayağınızı köhüldən eşiyə qoymamışsınız, azadlığın qədrini bilməyəcəksiniz. O günəcən ki, zindandasınız, qaça bilməyəcəksiniz. O günəcən ki, yerdə yol yeriyirsən, uçağa minmirsən, təyyarəyə minmirsən, təyyarədən, təyyarənin nə olduğunu bilməyəcəksiniz. Bir dana da çıxılı misal vurum qurtarsın, o da budur. Mən həmişə deyərdim ki, sürücü sürücülükdür. Da, maşın sürürsən sür, at sürürsən sür, eşkək sürürsən sür ya da təyyara sür. Nə fərqi var? Niyə bu mənim baxışımın kiçikliğindandır? Təyyarə ilə maşınla eşkəyin çox fərqi var. Bir var sən bir saatda dünyanın bu başından o başına gedəsən, bir var ki, illər boyu çəkəsən bu başından o başa gedəsən. Təşəkkür edilən bu hissiyə qulaq astınız. Əziz dostlarımın istəyirdi, xahiş edirəm bir qıssa ara versinlər. Sonra Səməd Behrəngi bölümünə xidmət üstə olacaq. Buyurun.